Dostlar, hər vaxtınız xeyir. Mən Kənd Təsərrüfatı Naziri İnam Kərimovun dünən açıqladığı bir məsələyə münasibət bildirmək istəyirəm. Bilirsiniz ki, Kənd Təsərrüfatı Naziri Göyçayda bu deməli narçılığın inkişafından bağlı bir müşavirədə çıxış eləyib və 80-ci illərin sonu, 90-cı illərin əvvəlində Azərbaycanda kənd təsərrüfatı məhsullarının əkilməsi, o sahələrin məhv edilməsindən danışıbdır. Və orada deməli bir neçə məqamı qeyd edibdir kənd təsərrüfatı naziri. Birinci qeyd edib ki, üzümlüklər, yəni onun bildirib ki, 90-cı illərin əvvəllərində, xüsusən də 92-93-cü illərdə Azərbaycan Xalq Cəbhəsi və Müsavat Partiyasının hakimiyyəti dövründə 260 min hektar üzüm sahələri məhv edilib. Əvvəl buna toxunaq, eyni zamanda bu barama məsələsinə də toxunacaq, çünki barama məsələsində qeyd edilibdir. Əslində isə Kənd Təsərrüfatı Naziri faktları çox ciddi şəkildə təhrif edib. Doğrudan da 90-cı illərdə üzümlüklər, deməli, üzüm sahələri, üzüm əkimi sahələri xeyli azalıbdır. Ancaq hansı dövrdə? Bax, bu əsas məsələ bundan ibarətdir. Mən Dövlət Statistika Komitəsinin məlumatlarına əsaslanıb danışacağım sizinlə. Mənim qarşımdadır, yəni maraqlanan Dövlət Statistika Komitəsinin saytında elektron nəşrlər bölməsində kənd təsərrüfatı hesabatını indirə bilərlər 2019-cu ilin. Və orada bütün bəzi məlumatlar, təxminən 100 ilin məlumatları var orada. Baxa bilərlər. Qısaca mən qeyd edeyim, nə baş veribdir. Bax, üzümlüklərin sahəsindən bağlı da 60 min hektardan çox deməli üzümlüklərin sahəsi olubdur 80-ci illərdə. Və 80-ci illərin sonuna baxırıq, deməli 1989-cu ilə bu enib olubdur təxminən 190 min hektar. Yəni hardasa bir 65 min hektar ilə Sovet dövründə biz azalma görürük. Bu da təbii ki, çox səbəbləri var. Biz əsas səbəblərdən biri o idi ki, bu yenidən qurma dövründə alkoqalizmə qarşı bir kampaniya var idi. Ona görə biz SSR-nin, Sovet dövlətinin özünün bir siyasəti var idi. Bu alkoqol istehsalının azalmasından bağlı. Ona görə də bu Azərbaycana da öz təsirini göstərirdi. Biz əgər, məsələn, başqa ölkələrin, Moldovanın, Gürcüstanın, Ermənistanın analoji statistikasına baxsaq, eyni şeyi müzakirə edərik. Gələk, deməli, 91-ci ilə. 91-ci ildə SSR-i dağılanda həmən ili bu rəqəm düşüb 171, deməli, hektara. 1000 hektara, 171 min hektara. Və nəhayət, deməli, Axıcı Müsavat hakimiyyəti dövrünə, hansı ki, 92-ci ilin ikinci yarısını və 93-cü ilin birinci yarısını əhatə edir. Burada biz görürük ki, 92-ci ildə təxminən 146 min hektar üzüm sahəsi var. Və istehsala da baxacaq ki, burada
istehsal nə qədər olubdur. 92-ci ilin deməli istehsalı burada söhbət gedir 607 min tonla. 607 min ton deməli üzüm istehsal olunubdur. 93-cü ilə baxaq. 93-cü ildə də biz görürük ki, deməli, əkin sahələri burada 140 min əkin sahəsi var. Yəni ki, xüsusi bir dəyişiklik olmayıbdır. Amma məhsul istehsalı azalıbdır. 411 min tona düşübdür. Ancaq bundan sonra nə baş verir? Bax, əsas məsələ bu. Biz ardıcıl olaraq görürük ki, 93-cü ildən sonrakı dövrdə üzüm əkimi sahələri faciəli şəkildə azalıbdır. 94-cü ildə bu olub 110 min hektar, 95-ci ildə olub bu 97 min hektar və bu azalıbdır, gəlibdir ta 2003-cü ilə qədər. O 2003-cü ildə və s. biraz dayanıbdır bu proses, bir sonradan cüzi biraz artım var və hara gəlib çatıb ki, 93-cü ildə. 93-cü ildə 7,7 min deməli, hektara gəlib çatıbdır. Başqa sözlə desək, 20 dəfə azalıbdır. Elə bil ki, və biz gözəl bilirik ki, həmin dövrdə Azərbaycana kim rəhbərliyə eləyib? Heydər Əliyev rəhbərliyə eləyib, yeni Azərbaycan partiyası rəhbəri. İlham Əliyevin dönəmi başlayıbdır. 2003-cü ildə düşüb quyunun dibinə və o quyunun dibindən bir qədər artım olubdur. Bu günləri və o biz müqayisə elədik, deməli 20 dəfə fərq var. Bu gündə 10 dəfə fərq var. Deməli, bu gün 2018-ci rəqəminə baxsa, üzüm sahələri cəmi 16 min deməli, hektardır. Bu da həmən dövrlə müqayisədə İnam Kərimovun istinad elədiyi dövrlə müqayisədə 9 dəfə azdır. Eyni zamanda burada istehsal da həmən deməli, şeydədir. Həmənki kimidir də. Yəni, 400 istehsal da 401 mindən düşüb aşağı. Sadəcə bilirsiniz, bir şeyi nəzərə almaq lazımdır ki, Sovet dövründə əmək məhsulları da aşağı idi. Onda bu üzümlüklər və s. kolxozlara, savxozlara məxsus idi və o da səmərəsiz idi. Və deməli, AXC müsavat hakimiyyəti dövründə də kolxozlar və savxozlar qalırdı. Kənd təsərrüfatı sahəsində islahatlar aparılmamışdı, hələ başlamamışdı. Ona görə də bu həmən deməli, məhsuldarlıq aşağı səviyyədə idi. Amma sonradan deməli, insanlar özləri özəl torpaqlara sahib oldular və onlar təbii ki, əmək məhsuldarlığında yüksəldilməsi üçün öz fərdi təsərrüfatıdır və istədiklərini deməli, etdilər. İkinci məsələ, hansı ki, bu da önəmlidir, barama istehsalı. Burada da təxminən eyni durumdur. Biz görürük ki, Sovet dövründə, 1980-ci ildə söhbət gedir hardasa 5 min ton barama istehsalına. Və bu deməli, bu səviyyə 90-cı illərin əvvəllərində qorunub saxlandı. Hələ mən deyərdim ki, 91-ci ildə artım olubdur, 92-ci ildə də bu səviyyə qalıbdır. 93-cü ildə təbii ki, bir qədər azalıbdır. Həm bayaq mən onu qeyd eləmədim, bu azalmada həmçinin
torpaqlarımızın işğalının rolu var. Bilirsiniz ki, 93-cü ildə Azərbaycan Dağlıq Qarabağa bitişik olan bizim rayonlarımız işğal olunub. Kəlbəcərdir, Ağdamdır, Füzulidir, Cəbrayıldır, Qubatdır, Zəngilan. Laçın daha əvvəl işğal olmuşdu, bir il əvvəl. Yəni, bu deməli, işğal prosesində də təbii ki, bizim o üzümlüklər, kənd təsərrüfatı məhsullarının istehsalı sahələri də düşmənin nəzarətinə keçmişdir. Ona görə də bu azalmada bunun da rolu var. Bununla belə, biz yenə bu barama istehsalında müqayisə edirik, deməli, 93-cü il. Burada söhbət 3200 tondan gedir, 93-cü ildə istehsal olunur. Və bu da ardıcıl olaraq düşməyə başlayıb. 94-cü ildə iki dəfə düşüb. Düşüb, deməli, 1500 ton. 95-ci ildə biraz da düşüb, olub 1100, sonra olub 800. 97-ci ildə ümumiyyətlə iki dəfə düşüb, yenidən 400. 98-ci ildə deməli 100 tona düşüb. Və belə bu sonra da İlham Əliyev hakimiyyətə gələndən sonra bir qədər artım olub, ancaq daha böyük tənəzzül əslində 2008-ci ildən sonrakı dövrə təsadüf edir. 2008-ci ildən sonra barama istehsalı, deməli, bu tamamilə azalaraq 24 deməli tona düşüb, ondan sonra 9 tona düşüb, sonra ümumiyyətlə 1 ton 400 kiloya düşüb. Bu da təsadüf edir 2012-ci. Ondan aşağıda düşdüyü dövrlər var, tamamilə məhv olub 2013-də, 14-də ümumiyyətlə deməli 1 tondan da aşağı düşübdü. İndi yenidən son illər 2017-ci ildə və 2018-ci ildə artmağa başlayıb. Bununla belə 2018-ci ilin göstəricisi 92-ci ilin göstəricisindən 10 dəfə aşağıdır. Bax, belə bir deməli fərq var. Bunlar hamısı öz yerində. Bunlar deməli həqiqətə uyğun deyil. Azərbaycanda kənd təsərrüfatının belə deyək də tənəzzülü daha çox Heydər Əliyevin dövrünə təsadüf edir və bu proses İlham Əliyevin də hakimiyyət dövründə davam edir. Çünki bilirsiniz ki, İlham Əliyev də hakimiyyətə gələndən sonra daha çox bu neft gəlirləri artmağa başladı və kənd təsərrüfatına da ümumiyyətlə fikir vermədilər. Fikirləşdilər ki, neft gəlirləri var, qazanırlar, həm öz maraqlarını təmin edirlər, qismən də ölkənin problemlərini həll edirlər. Və bunun nəticəsi də gəldi, çıxdı. Bax, o 95-96-cı illərin böhranından sonra Azərbaycan hökuməti ayılmağa başladı ki, bəs bu neft gəlirləri azalır, indi biz gəlirlərimizi necə təmin edəcəyik. Və burada əslində İnam Kərimov özünün müqayisəni özündən əvvəlki nazirin dövrünlə aparmalıdır. Düzdür, İnam Kərimovun nazir olduğu dönəmdə özündən əvvəlki nazirin dönəminlə müqayisədə artım var. Ona görə də o rəqabətini onunla aparmalıdır. Əvvəlki öz hökumətlərinin nazirlərinlə aparmalıdır. Amma ümumiyyətlə, yəni bu artıq neçənci dəfədir kənd təsərrüfatı naziri bu cür çıxışlar edir. Yəni, bilirsiniz ki, biz İnam Kərimova sayğı duyurduq. Çünki o asan xidmətə rəhbərlik eləmişdi, müəyyən uğurları var idi və eyni zamanda
bilirsiniz ki, xaricdə təhsil alıb, Sorbona kimi universiteti bitiribdi. Və bundan da bir növ gözləntilər var idi ki, bax, bu yeni nəsildir, xaricdə təhsil alıb, nə bilim, neçə dil bilir filan. Və bununla, buna görə ona rəğbət edənlər var idi. Amma artıq neçənci dəfədir ki, İnam Kərimov özünü deməli o Qərb Universitetlərinin məzunu kimi yox, bizim o Gəncədəki Kənd Təsərrüfatı Akademiyasının məzunu kimi aparır və onun məzunu kimi çıxışlar eləyir. Yəni, biz çox təəssüf eləyirik. Buna biz, deməli, şəxsən mən istəmərəm ki, Azərbaycanda xüsusən də o yeni nəslin nümayəndələri xaricdə təhsil alıb, yaxşı təhsil alıb, bu insanlar belə özlərini xəştəsinlər. Və mən fikirləşirəm ki, bu, yəni, ümumiyyətlə nə qədər müqayisə aparmaq olar? Yəni, Azərbaycanın o müstəqillik dövrünün başlanğıcından artıq, deməli, 28 il keçibdir. Axıcı müsavat hakimiyyətinin dövründən də görün nə qədər keçib. Mən sizə qeyd edirəm ki, şəxsən mən Axıcı müsavat hakimiyyətində təmsil olunmamışam. Mən onda ümumiyyətlə yəni, tələbə idim. Və heç onları da müdafiə eləmək fikrim yoxdur. Sadəcə olaraq bu faktların təhrif olunması məni məcbur elədi ki, bu məsələyə münasibət bildirim bir iqtisadçı kimi. Yəni, dostlar, bax, çox yəni, faciəli bir durumdayıq da. Məsələn, insan gedir, Fransada oxuyur, xaricdə oxuyur və s. və ona ümidlər yaranır. Bax, o da gəlir belə, deməli, çiğ, deməli, faktsız, faktları təhrif eləyərək, bax, belə çıxışlar eləyir. Biz yalnız buna təəssüf eləyirik və təəssüfdən başqa da qeyd eləmək istəyirik ki, Azərbaycanın bu iqtisadi inkişafının, eləcə də kənd təsərrüfatının inkişafının yolu bu deyil. Yəni, tutaq ki, faktsız filansız 27 il, 26 il bundan əvvəlki dövrü tənqid eləmək deyil. Yeni, deməli, imkanlar var, o imkanlardan istifadə eləmək lazımdır və bu imkanlar ümumiyyətlə o düzdür, keçmişdə buraxılan səhvləri biz deməliyik, ondan nəticə çıxartmalıyıq, ancaq Azərbaycanın bu kənd təsərrüfatının bugünkü durumunun deməli səbəbi o 27 il, 26 il bundan əvvəl olmuş hakimiyyət yox, ondan bəridəki dövrdə baş verənlərdir. Və bunun nəticəsində, bax, mən qeyd elədim, sizin hər birinizdə deməli, Dövlət Statistika Komitəsinin saytına girə bilərsiniz və deməli, elektron nəşrlər bölməsində kənd təsərrüfatı hesabatını indirib bu məlumatları tapa bilərsiniz. Çox sağ olun. Diqqətinizə görə və təşəkkür edirəm hər birinizə ki, məni deməli dinlədiniz. Çox sağ olun.